Azərbaycan tarixinin mühüm, ən faciəli günlərindən biridir. 26 il bundan əvvəl Xocalıda böyük bir qətliam hadisəsi baş verdi. Ölən və yaralananların sayı 1100 nəfərə çatdı. Elə ilk gün, həmin gecə, fevral ayının 26-sında 613 nəfər qətlə yetirildi. Mindən artıq dinc əhali əsir götürüldü. Bu faciə 20-ci əsrin ən böyük faciələrindən biridir. Azərbaycan xalqının başına gətirilmiş ən böyük faciələrindən biridir. Orta əsrlərdə, yüz illər bundan əvvəl, əslində heç bir sənədi sübutu olmayan hadisələri soyqırım kimi dəyərləndirənlər, əslində sənədli filmləri olan, şəkilləri olan, canlı şahidlərinin bugün də yaşadığı Xocalı faciəsini soyqırım kimi qəbul etmək istəmir. Xocalı soyqırımını Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti, Azərbaycanın bütün nəsilləri heç vaxt unutmayacaq. Xocalı soyqırımını Azərbaycan xalqına qarşı törədilmiş ən böyük cinayətlərdən biridir. Biz Xocalı soyqırımının qisasını alacaq. Ancaq biz Xocalı soyqırımının qisasını alacaq deyərkən, heç də onu nəzərdə tutmuruq ki, biz də ermənilərin dinc əhalisini öldürəcəyik. Biz də güya orada kimlərisə qətlə yetirəcəyik əsla. Xocalı soyqırımının qisasının alınması, şəhidlərimizin qisasının alınması, Qarabağın azad edilməsi, Qarabağın Azərbaycan ərazilərinə yenidən qaytarılması, Azərbaycanın ərazi bütövlüyünü təmin edilməsidir ki, biz bütün həyatımızı buna sərf edəcəyik. Azərbaycanın bütün nəsilləri daim bunun uğrunda mübarizə aparıb, Qarabağı azadlığa çıxaracaq. Xocalı soyqırımının eyni zamanda orada şəhid olmuş, Qarabağ uğrunda döyüşlərlə şəhid olmuş 10 minlərlə Azərbaycan vətəndaşının qisası alınacaqdır. Bugün uzaqda deyil və Müsavat Partiyası olaraq biz daim torpaqlarımızın ərazi bütövlüyü uğrunda mübarizə aparan ordumuza, əskərlərimizə, Azərbaycan xalqına dəstək vermişik, bu mübarizənin önündə olmuşuq və sona dək bu mübarizənin önündə olacaq. Bugün Xocalı soyqırımı qurbanlarının xatirəsini burada anırıq. Onların müqəddəs ruhu qarşısında baş əyirik. Onlara Allahdan rəhmət diləyirik və söz veririk, and içirik ki, biz hökmən həm Xocalı soyqırımı qurbanlarının, eyni zamanda torpaqlarımız uğrunda şəhid olmuş bütün və həm vətənlərimizin, soydaşlarımızın qisasını alacaq. Allah rəhmət eləsin. And içirik! And içirik! And içirik!